akademi dediği değil şimdiye. Aha buyurun. Ben azı kendi değil, akademi buna dediğine göre müzakere yürüyende dedi ki Aksu rayonunda iki tane köhne kent var. Biri Benedikti, biri Dellerdi. Uzun müddet biz aktarıştan sonra bu dağın üstünde hemen kendin alametlerin yerin altından tapırıq. İkinci, üçüncü qəbri tapmışıq ki, ama ərəbcən bilmədiyimizə görə oxuya bilmirik, tarixin bilə bilmirik ki, hansı dövrdən, hansı zamandan qalıb. Xahiş edirik, bizə köməkli eləyin, biz də bunları axtaraq, tapaq, həm də kəndin demək, hansı tarixdə yarandığı bilək. Bu təpəni necə adlandırırlar? Təpənin adı nədir? Bunun adı nə daşırın? O kətdə maldəyə taxıla girir. Oradan keçən də öcənərdir. Yox, deyəcək bizə. Şirin! Bu təpənin adı nədir, bu dağın adı nədir? Alacəhrə. Alacəhrə dağıdır. Alacəhrə dağı. Dağın adı Alacəhrə. Bu daşlar hamısı oradan çıxıb da? Bu daşlar hamısı oradan çıxıb. Ağzı belə hələ mən bu kərpişdir, bişmiş kərpişdir. Hə, yani. Bişmiş kərpişdir. Özdə bizim kimi görsən forması ayrı-ayrı oldu bunlarınki. Burada yazılar da var. Yazılar. Tarix də var. Hə. Ad da var. Məhəmməd bin. Çox səliqə ilə də yazıbları görsən kimsə hansı dövrünsə. Hə, araşdırmasına ehtiyac var da? Araşdırmasına ehtiyac. Təxminən müəllim, bu 70 sant olar da buradan bura. Bu 70 santı demək torpaq sonra kökəlib. Bunu daşıyıb kölə qoyurlar da. Və bu 70 santı, 80 santı qalxıb ki, bu yerin üstü örtülüb təmiz. Yaxşı, çox sağ olun.